Davam edək. Braziliyada keçirilən 58-ci Beynəlxalq Riyaziyyat Olimpiadasında medal qazanan Azərbaycan məktəbləri vətənə qayıdıblar. Qalibləri Heydər Əliyev Beynəlxalq Aeroportunda valideynləri, müəllimləri və sinif yoldaşları qarşılayıb. 112 ölkədən 600-dən çox şagirdin iştirak etdiyi olimpiyadada 4 məktəblimiz bürünc medala, 2 məktəblimiz isə həvəsləndirici sertifikata layiq görülüblər. Suallar o qədər asan deyil idi, biraz xeyli çalışmaq lazım idi və yəni istədiyimə də nail oldum. Qızılanmaq özü asan bir iş deyil, onun üçün xeyli əhəlləşmək lazımdır. İndi hələ 9-cu sinif şagirdiyəm. Hələ qabağında 2 il var. Məndə bir balım çatmırdı gümüş medal almağa. Amma gələn illərdə söz verirəm ki, daha səylə çalışıb daha yaxşı nailiyyətlər qazanmağa çalışacağam. Bir balım birincə çatmadı. Növbəti illərdə daha çox çalışıb ən az gümüş almağı hədəfləyirəm. Xatırladaq ki, Anar Rızayev və Ramil Cəbiyev Akademik Zərifə Əliyeva adına liseyin eksperimental pilot sinifinin 9. Murad Ağazadə isə fizika, riyaziyyat və informatika təmayüllü liseyin 8-ci sinif şagirdidir. Təhsil Nazirliyinin istedadlı uşaqlarla iş şöbəsinin müdiri Fuad Qarayev bildirdi ki, məktəblilər beynəlxalq olimpiyadalara hazırlıq mərkəzlərində hazırlaşıblar və onların qazandığı nəticə uğurlu hesab edilir. Qızıl bizim bir çox böyük bir hədəfimizdir. Ancaq mən sizə onu deyim ki, bugün burada gördüyünüz şagirdlərimiz dünyanın 300 ən yaxşı məktəblisi arasına giriblər. Bu mənə deyək ki, özü böyük bir uğurdur. Yeri gəlmişkən, Akademik Zərifə Əliyev adına liseyin eksperimental pilot sinfinin 10-cu sinif şagirdi Anar Abbaslı və Gəncə şəhər 26 nömrəli tam orta məktəbin eksperimental pilot sinfinin 11-ci sinif şagirdi Mirəli Əhmədli də bürünc medal qazanıblar. Digər həvəsləndirici sertifikata layiq görülən Emil Qasımov isə Akademik Zərifə Əliyev adına liseyin eksperimental pilot sinfinin 10-cu sinif şagirdidir. Qeyd edək ki, bu 2011-ci ildən sonra Beynəlxalq Riyaziyyat Olimpiadasında qazanılan ən yaxşı nəticədir. Kərəm Ələsgərov, Atababa Vəliyev, Aytin Əhmədova, ATV Xəbər.